Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi, Afrin Çolucasyon Gece Klubunda baş veren partlayışda xəsarət alanlardan biri de Azərbaycanlı model Terane Rızayvadır. Oxu az partlayış zamanı üzerine beton direk aşan modelin xəstəxanadan görüntülərini elde edib. Qeyd edək ki, Səbail rayonu Tərlan Əliyarbəyev küçəsində yerləşən gecə klubunda baş verən partlayış nəticəsində bir nəfər ölüb, 37 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Həmçinin 14 avtomobil, bir mənzil və 2 qeyri-yaşayış obyektinə də ziyan dəyib. Allah şəfa versin, amin.